Ermənistan silahlı qüvvələri Azərbaycanın mülki əhalinin yaşadığı kəndləri atəşə tutmaqda davam edir. Bu səfər Daşkəsən rayon Zivlən kəndi atəşə tutulub. Atılan mərmilərdən bir neçəsi meşəli ərazisinə düşüb və gördüyünüz kimi yanğın hadisəsi qeydə alındı. Ayın 26-sı oktyabr 2020-ci il tarixdə gecə saat 1 radələrində Ermənistan ərazisindən atılan top mərmisinin və raketmi hər ikisindən atılmışdı. Kənd sakinlərinin bir neçəsinin evinə, şüşələrinə ziyan vurmuş və Zivlən kənd ərazisində Rəhim Qabran adlanan ərazinin təxmin 10 hektar sahəsi yanmışdı. Oktyabrın 26-sında 2020-ci ildə təxminən gecə saat 1 radələrindən saat 4-ə kimi Ermənistan Respublikasının Vardemes rayon ərazisindən Azərbaycanın Zilvən kənd ərazisinə hardasa da 6-7 mərmi düşüb. Bu düşən mərmilərin ərazisində də yangın baş verib. Hal-hazırda burada Fövqəladə Hallar Nazirinin nümayəndələri həmin yangın yanan hissələri söndürürlər. O cümlədən kənd cəmaatına da pəncərə şüşəsinin sınmasına səbəb olub, həmin o güclü təsir göstərib. Buna baxmayaraq kənd əhalisi heç bir qorxu bunlara təsir göstərmir. Hamı öz işindən məşğuldur. Və biz Azərbaycan vətəndaşları hər gün qələbə sevinclərini eşidirik. Azərbaycan torpaqlarının azad olunmasını eşidirik. Ona görə hamımız sevinirik.